2011-ci il yanvar ayının 1-dən dövlət başçısı Cənab İlham Əliyevin imzaladığı fərmana əsasən inzibati orqanların qərarları ilə razı olmayan vətəndaşların şikayətlərinə baxmaq səlahiyyətlərinə malik yeni məhkəmələr fəaliyyət göstərir. İnzibati orqanların qərarları ilə razı olmayan vətəndaşlar bu qərarların qanuniliyini yoxlamaq üçün yeni yaradılmış inzibati iqtisadi məhkəmələrə müraciət edə bilərlər. Vətəndaş kimi sizin hansı hüquq və vəzifələrə malik olmağınız qanunlarda göstərilib. Konkret bir halda sizin bu hüquqları əldə edib etməyəcəyiniz yaxud hər hansı bir vəzifəni pozub pozmamağınız barədə qərarı demək olar ki, həmişə inzibati orqanlar qəbul edir. Vətəndaş inzibati orqanların qərarlarından inzibati iqtisadi məhkəmələrə şikayət edə bilər. İnzibati iqtisadi məhkəmələrin hakimləri müstəqildirlər və yalnız qanuna tabedirlər. Bu məhkəmələr qarşısında vətəndaşlarla inzibati orqanlar bərabərdirlər. Siz tələb edə bilərsiniz. Məhkəməyə şikayət etməklə hər hansı bir orqanın barənizdə çıxardığı qərarın ləğv edilməsini, inzibati orqanın üzərinə sizin xeyrinizə qərar çıxarmaq vəzifəsinin qoyulmasını, inzibati orqanın sizin üçün müəyyən hərəkətlər etməsini. Əgər inzibati orqana ərizə ilə müraciət etmisiniz, lakin cavab almamısınızsa, bu halda inzibati orqanın hərəkətsizliyi ilə əlaqədar inzibati iqtisadi məhkəmələrə şikayətlə müraciət edə bilərsiniz. İnzibati iqtisadi məhkəməyə şikayət vermək üçün mütləq vəkil tutmağınıza ehtiyac yoxdur. Lakin mürəkkəb və çətin xarakterli işlərdə məhkəmədə sizi təmsil etmək üçün vəkilə müraciət etməyiniz tövsiyə olunur. İnzibati iqtisadi məhkəmələrə müraciət etmə imkanları barədə əlavə məlumatları bizim internet səhifələrimizdən və ya aşağıdakı telefon nömrələrindən əldə edə bilərsiniz. Hər kəsin hüquq və azadlıqlarının məhkəmədə müdafiəsinə təminat verilir. Azərbaycan Respublikası Konstitusiyasının 60-cı maddəsi.